Qəddarlar böyük Zeynəbiyə əzadar dəstəsi formasında küçələrə çıxaraq Kərbəla əsirləri ilə həmdərlik ediblər. Havanın şaxtalı olmasına baxmayaraq Dərbənddə aşura mərasimi əzəmətli formada keçirilib. Qafqazda əhli vedəli müsəlam sevvərlər ocağından olan Dərbən şəhərində şaxtalı havaya rəğmən aşura mərasimi möhtəşəm qeyd olunub. Bugün bütün şiələrin ürəklərinin qanağladığı gündür. Peyğəmbərin əziz nəvəsi, ağzadələrin ağası İmam Hüseyn əleyhissalamın şəhid olduğu gündür. Dünyanın hər yerində bu günlə əlaqədar əzan məclisləri təşkil olunur. Rusiya şiələrinin paytaxtı sayılan Dərbən şəhərində yaşayan Əhl-i Beyt aşıqları İmam Hüseyn əleyhissalama böyük əzan məclisləri təşkil edirlər. Nəhayət ki, qəlbləri yandırıb yaxan Aşura günü gəlib çatdı. Qanın qılınca qələbə çaldığı bu gündə Rusiyanın əksəriyyətən şiələrin yaşadığı Dərbənd şəhərində izdihamlı aşura mərasimi keçirildi. Sübh saat 7-də havanın sazaq və yağmurlu olmasına baxmayaraq əzadar kütlələri axın-axın cümə məscidinə toplaşdılar. Dərbəndin qocaman seyyidlərinin başçılıq etdiyi təziyyə alayı, əllərində aşura ələmlərini və Kərbəla müsibətinin təsvirlərini tutaraq məscidin ərazisinə mərsiyə sədaları altında daxil oldular. Çoxsaylı əzadarların axını məscidə daxil olandan sonra Novhə məclisi quruldu. Ölməz qumru Dərbəndinin əsərləri tilavət olunaraq İmam Hüseyn üçün mərəkə quruldu. Zəbani hal oxundu, göz yaşları töküldü. Günortaya dək uzanan təziyyə məclisi cəmaətlə qılınan zöhr namazı ilə yekunlaşdı. Namazdan sonra ənənəyə müvafiq ziyarət-i aşura duası oxundu. Ardınca məclisin sinəzənlik hissəsi başladı. Kərbəla şöhədası eşqinə qurbanlar kəsildi. Hədik bişirilib möminlərə dağıdıldı. Aşura gününün məğrib namazı qılındıqdan sonra Şam-ı Qəriban məclisi quruldu. Vaiz Seyid Haşim ağa İmam Hüseynin həqiqət və fəzilətindən danışdı. Məddah Hacı Rahim Dərviş müsibəti göz qabağında canlandıran rovzə söylədi. Əza yığıncağı gecə yarıya dək davam etdi. Sənə baxan olmadı, sənin sözü və eşidən olmadı. Bəladan İmam Hüseynin matəmin hər zaman saxlayırlar. Həmişə Dərbənd şəhərində İmam Hüseynin matəmi əzizdir. Rusiya şiyələrinin paytaxtıdır Dərbənd. Dərbənddə biz üçün əndə vacib olan bir matəmdir. Biz hamımız gördüyümüz görən kimi xanımlar, qızlarımız, gəlinlərimiz bu gündə çox qəm-qüssə saxlayırdıq Hüseyn üçün. Aşura kədər günüdür. Yüzillərin ötüb keçdiyinə baxmayaraq, insanlar yenə də bu günün qəm-qüssəsini çəkirlər. Mən və mənim Dərbənd xalqım Peyğəmbərin pak itirətinin bu fədakarlığı və qəhrəmanlığı qarşısında baş əyirik. Aləmdə aləmin əcəb aləmdir, ya Hüseyn. Aləmdə aləmin əcəb aləmdir, ya Hüseyn. Sənsiz bizə behişdə cəhənnəmdir, ya Hüseyn. Xəyal müəzzin, Səhər Beynəlxalq Televiziyası, Dərbənd.